Salam əziz sevətənlərim. Bu Ramiz Meytin qohumların mərkəzməsi ilə bağlı mən də öz münasibətimi bildirmək istəyərdim. Görürəm sosial şəbəkələrdə geniş müzakirələr gedir, yayılır və bəziləri hətta deyirlər ki, nəhayət Əliyev ciddi addımlar atır, reformalar keçirir və s. Bu qat-ı düzgün yanaşmada eləsizəm vətənlərim. Ola bilsin bizim gənclərimiz bilmir. Bizim gənclərimiz üçün hə, həqiqətən bu hansısa bir addımlardı müsbətə doğru. Amma bu yalandır. Ola bilsin yenə qeyd edirəm. Bu gənclərimiz, cavanlarımız bilmir. Amma biz o Sovet məkanında, Sovet zamanında yaşamışıq. Bilirik. O vaxtlardan Azərbaycanda çox təəssüflər olsun ki, heçsə dəyişmədi. Sovetlərdə o sistem necə var idi elə də qalıbdı. Yadınızdadır? Ə, Stalin öləndən sonra Xrushov gəldi hakimiyyətə. 56-cı ildə o 20-ci 20 qurultayda Stalinin kütlüliyi Stalinə deyil, yerinə min etdi. Onun cinayətlərindən və sairə. Am bu cinayətlərdə o Stalinlə birlikdə iştirak edir. O repressiyalarda və sairə. 64-cü ildəkin. Brejnev bunu can araşdırdı. Brejnev və onun komandası başladılar buna qarşı ağzlarına gələni deməyə. Cinayətlər və s. Sonracı illərdə də eyni. Azərbaycan da axır uzun illər ərzində Ramiz Meytiev ən azı 40 il canla başla həmin o imperiyaya, Rusiya xidmət etdi. Əliyevlə bunun atasınınla sonra isə bununla birlikdə İndi isə Ramiz Mehtiyev artıq qocalıbdı. Bu gün sabah bir ayağınınla cəhənnəmdəd. Ərə Ramiz Mehtiyev də artıq ruslara lazım deyil. Görürsüz, yenə deyirəm, o Sovet dövründə yaşamayıbsınız, bilmirsiniz. Artıq Ramiz Mehtiyev onlar üçün lazım deyil. Bəv onlar istifadə etdi, istədikləri kimi. Mənimə gəlir, bunlar canla, başla xidmət etdilər o imperiyalara, düşmən ölkələrə. Ölkəni iflic etdirlər, dağıtdılar. Rüşvət bu sistemi qurdular. Bunların, yəni onların istədiyi sistemi. İndi isə Çanarraşov nə deyir o? O heç ona ruslara da lazım deyil. Kimlə kimlə 5-ci kolonun başında Ramiz Mey TV təkrar-təkrar deyir, "Geydidir, bu yalandır." O 5-ci kolonun başında duran Əliyevdir. Bu gün ruslara Əliyev lazımdır lazım buna görəçin istədiklərini edirlər ölkədə. Ölkəni, ordunu iflic ediblər, istədikli kadrları təyin ediblər. Neynələr Ramiz Meytiy bir i̇ndi, indi bu şoular zət əksinə ruslara da sərf edir. Amma mən bu gün həmin üzlərin, gözlərin o şimala tükən onlara demək istəyirəm görün bax sizi də bu ağibət göz deyir. Sizdən də istifadə edib sonra atacaqlar çölə. Eyni şəkildə Əliyevlədi. Əliyevə elə Əvliyevi əvəz edəcək birisini tapan kimi bunu da atıb və buna qarşı da eyni şoular düzəlinədi. Əmin ola bilərsiniz. Azərbaycan da belə-belə ünvanlar var idi. De. Ona görə də yayıl e, bu qəti şəkildə. Əliyevin müsbətə doğru hansa bir addımlardı, reformalardı. Bundan qətiyən uzaq olun. Əgər həqiqətən Əliyev nə isə dəyişmək istəyirsə Əgər həqiqətən bu xalqa bu qədər cinayətlərdən sonra bu xalqa nəsə etmək istəyirsə, mühiti dəyişmək istəyirsə, istifa versin. Çəkilsin kənara. Ölkədə açıq demokratik seçkilər keçiririz. Bax onda deyirəm ki, hə, həqiqətən bu hansısa bir reformalar keçirir, nə isə dəyişmək istəyir. Yoxsa bu üzr deyirəm başdan ayağa cinayətçər. Quldur. Ölkədə reformalar keçirəcəy. Ətrafına bir baxın. Ölkədə baş verənlərə bir baxın. Reformalar nədən başlayar? Mən qeyd etdim seçkilərdi. Həbsxanalarda amnestiyalar elan etsin. O qədər siyasi dostlarımız var? Ona görə də bu Ata Abdullayev atıb ortalığa belə videolarla Və səri bizim başımızı qatmağa ehtiyac yoxdur. Və mən çox xahiş edirəm bu gənclərimiz orada indi bizim siyasətlər var. Onlar için bilirlər bu sistemi. Sovet dövründə də yaşayıblar. Görüblər bunların hamısını. Bunları yayanda, yazanda, müzakirəyə çıxaranda onlarla mütləq məsləhətləşin. Bu hamısı yalandır, boşdur. Perustlar həmişə belə edibdi. Onlar öz xeyirlərinə öz məqsədləri üçün istifadə edir, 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 sonra atır çölə. Heç lazım dedi. İndi isə Mehdiyəm nədir indi deyirəm də bu gün sabah onun qohumlarına, qohumlarına bir baxın, onun sirx sifətinə baxın. O qarı ilə o nədir kimə lazımdır? Ruslara oları elələri lazımdır. Ruslarım var, ehtiyatda onların çoxlu sayı da belə üzr istəyirəm. Anasının əmçeyini kesən xain mənəviatsızlar var, çoxdur yetiştiriblər, yerləşdiriblər Azərbaycanda. Ona görə də o reformaları, o dəyişiklikləri biz etməliyik, əziz sən vətənlər. Biz bir araya gəlib, Bəliyev başda olmaqla, bunların hamısı getməlidir. Və bax onda reformaları, yeni sistemi o yeni qüvvələr, yeni hakimiyyətə gələn gələn qüvvələr onlar quracaq o sistemi. Amin ola bilərsiniz. Amma belə təxribatlara, belə yalanlara uymayın siz. Sağ olun. Bu mənim münasibətimdir, mənim mövqeyimdir.